Salam dostlar, kanalımıza hoş geldiniz. Brilliant Laləni onu təkrarlamaqda ittiham etdi. Xalq artisti Brilliant Dadaşova küslü olduğu əməkdar artist Lalə Məmmədova haqqında danışıb. Xəbər verir ki, müğənni şorumda onun ünvanlarının suallarını cavablandırıb. Dadaşova bildirib ki, inciliyə səbəb Lalənin onu təkrarlayıb bunu efirdə etməyi olub. Bilən insanlar ona sual verirlər. O isə gözləyir ki, mən ondan danışım. Səndən soruşurlar ki, kimə qulaq asırsan? Demir Brilliant'a qulaq asmışam. Desəydin, indi sən haqda danışmağa mənə səlahiyyət vermiş olardın. Savadlı olan məntiqli insan bunu anlayır. Mən də özümü məntiqli insan hesab etdiyim üçün sənin haqda danışmıram. Sonra da başlayır mənim haqda danışmağa. Onunla tanış deyiləm ki, küsüm. Bir insanla küsmək üçün tanış olmalısan. Görürəm ki, mənim kimi oxumağa çalışır. Çətindir, amma bacarır. Ondan soruşurlar ki, kimi dinləyib sevirsən. O da başqa müğənninin adını çəkib. Niyə onu müdafiə edim?